Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Rabbi şrahli sadri ve yessirli emri ve hlul ugdeten min lisani yefkahu kavl. Bugün İnşirah suresinin ayelerinin tefsiriyle sizin huzurunuza gelmişik. Önceki derslerimizde bu surenin əhatə ettiği mevzular barəsində söhbət etdik ve bundan sonraki bəhs edəcək ayələr haqqında qısaca olaraq açıqlamalar verdik. Ve orada hatırlatmışdıq ki, Allah Teala Zuha surəsində özünün maddi nemətlərinə, İnşirah surəsində isə mənəvi nemətlərinə işarə etmişdir. Bugün birinci ayənin təfsirindən başlayaraq həmin mənəvi nemətlərə bir-bir işarə edəcəyik və həmin mövzular barəsində söhbət edəcəyik. Birinci ayədə Allah Teala belə buyurur. Bismillahirrahmanirrahim. Ələm nəşrəh ləkə sadrak. Məgər biz sənin qəlbini genişləndirmədikmi? Allah Teala Hazreti Resul'a buyurur. Ayələrin ifadələri Allah Teala'nın Peyğəmbərə hədsiz məhəbbətini göstərir. Ona təsəlli verməsini çatdırır. Birinci ayədə özünün böyük nemətlərinə, həmin qəlbin genişlənməsinə işarə edərək buyurur ki, məgər biz sənin qəlbini genişləndirmədikmi? Bu qəlbin genişlənməsinin təfsirinə başlamadan öncə ayəmizdə işlənən mühüm bir kəlmənin açıqlamasını nəzərinizə çatdırmaq istərdim. Nəşrəh sözü. Ələm nəşrəh ləkə sadrak. Nəşrək sözü şərh sözündəndir. Onun kökü şərh məslərindən alınmışdır. Lüğətçi alimlərdən Rağib İsfahani özünün Mufradat kitabında bunun lüğəvi mənasına belə işarə edir. Ətin hissəciklərinin genişləndirilib artırılması mənasını verir. Yəni bir şeyin artması, genişlənməsi, insan bədənində, xüsusilə onun fikrinə əsasən heyvanların bədənində ətin böyüməsi, genişlənib inkişaf etməsinə ərəblər şərh deyirlər. Bu bunun lüğəvi mənası. Amma bizim ayəmizdə məqsəd isə özünün mövzusuna uyğun, özünün necə deyərlər, nəyin barəsində nazil olması ona uyğun tərcümə olunmalıdır və izah edilməlidir. Burada ilahi nur, yəni Allah Teala ilahi nur vasitəsilə bizim Peyğəmbərin qəlbini genişləndirdi və ona aramlıq bəxş etdi. Müfradat kitabında yazılan terminoloji məna bunu çatdırır. Allah öz nuru ilə bizim Peyğəmbərimizin qəlbini genişləndirib və ona aramlıq bəxş etdi. Qəlbin genişlənməsi Allah Teala ən böyük nemət olaraq, mənəvi nemət olaraq birinci buna toxundu. Buna işarə elədi. O nə məsələdir ki, Allah Teala bunu dəyərli bir nemət sayır və ayəni də o kəlmə ilə başlar və surənin adını da o kəlmə ilə uyğun qoyur. Buradan məqsəd nədir? Bir neçə fikir var, alimlərimiz, lüğət alimləri bu barədə açıqlamalar vermişlər. Əlləmə Təbətəbai, Fəxri Razi, Durrul Mənsurda Suyuti, Müfradat-ı Rağibdə həmin Rağib İsfahani özünün Müfradat lüğət kitabında və bir çox alimlərimiz bu barədə açıqlamalar vermiş. Mən onların adlarını söyləmədən ümumi fikirlərini burada qardaşların, mömin bacıların, mömin qardaşların, elm-sevər bəndələrin xidmətinə çatdırmaq istərdim. Birinci məqsəd, Peyğəmbərin sinəsinin genişləndirilməsində məqsəd Həzrətin düşüncələrinə aydınlıq gətirildi. Allah Teala burada demək istəyir ki, mən sənin düşüncələrinə bir aydınlıq gətirdim. Bir genişlənmə, bir nuraniyyət, bir aşkarlama verdim.
bütün məsələləri, bütün hökmləri güclü dərk edəsən, həyatın idarə etməsində, müsəlmanların hidayətində özünün o nurani fikrindən, həmin o düşüncələrindən istifadə edəsən. Başqa bir təfsirdə Həzrətin hədsiz elminə işarə edir. Yəni mən bəndəm və Peyğəmbərim olan, Rasulum olan Muhammedə, Allahümme salli ala Muhammed və Muhammed, hədsiz və sonsuz elm bəxş etdim. Sinəsinin genişləməsindən məqsəd onun hədsiz elmə malik olmasıdır. Həmçinin kafirlər, inatkarlar, müşriklər qarşısında böyük səbr əta etdim. Bunun bəzi təfsirçilərdə bu mənayı yazmışlar. Qəlbin genişlənməsi, sinənin genişlənməsi, köksün genişlənməsi demək olar ki, bütün Peyğəmbərin həyatında baş vermişdir. Bu misala, bu mövzumuza uyğun olaraq Həzrəti Musa'nın həyatından bir ayəni, bir məqamı xatırlatmaq istərdim. Həzrəti Musa ibn İbran Allah tərəfindən Fironla danışmağa getdi. Onu təkarlahlıq dininə dəvət etməyə vəzifələndirildi. Bu zaman Həzrəti Musa Allah Taala'ya belə ərz etdi. Ey Rəbbim, sinəmi genişləndir, mənə çoxlu səbr və hövsələ ver və işimi mənə asanlaşdır. Taha surəsi 25-26-cı ayə. Həzrəti Musa da burada öz qəlbinin genişlənməsini Allah Taala'dan istəyir. Belə başa düşülür ki, ən böyük möcüzələrdən biri də qəlbin genişlənməsi məsələsidir ki, Allah Taala onu bizim Həzrəti Rəsula xüsusi lütf olaraq bağışlamışdır. Bəzi təfsirçilər isə qəlbin genişlənməsindən məqsəd başqa bir mövzuya işarə ediblər. Bir sıra rəvayətlərdə belə var ki, mələklər asimandan gəlib Həzrət Rəsulun qəlbini çıxardılar və onu aparıb yuyub ilahi elm və rəhmətlə doldurdular. Bəzilər deyir ki, bu ayə ona işarədir. Bu hadisədən sonra Nəşrah, həmin İnşirah surəsi Allah Teala tərəfindən nazil oldu. Məlum məsələdir ki, bu fikir doğru deyildir. Çünki ayədə işarə və kinayə həmin təşbih, bənzətmədən istifadə edilmişdir. Bizim dilimizdə sadəcə olaraq məcazi mənada demək olar işlənilmişdir. Ancaq burada məqsəd onun həqiqi mənasıdır. Cismani qəlb deyil. Allah Taala Peyğəmbərin ruhi və mənəvi baxımından ona paçlıq vermişdir. İlahi vəhy ilə əlaqədə olmasına işarədir. Yəni onun biz qəlbini mənəvi baxımdan o qədər ruh və pak etdik ki, mənimlə əlaqədə olanda pak bir əlaqədə, pak bir rabitədə olsun. Ayəni bu məsələ üçün dəlil gətirmək yersiz və mənasızdır. Qəlbi genişlikdən məqsəd daha böyük mənadır. Bu ayə özü daha geniş mənaları özündə ifadə edir. Və bu qəlbi genişlik sayəsində Həzrət Rəsul bütün çətinliklərin öhdəsindən gəldi. Boynunda, üzərində olan risalət yükünü xalqa çatdırdı. O vəzifəsini layiqincə yerinə yetirdi. Sinənin genişliyi, qəlbin genişliyi müqabilində qəlbin daralması da dayanır. Hicr surəsi 98-ci ayədə Allah Taala belə buyurur ki, şübhəsiz biz sənin qəlbinin onların dediklərindən sıxılmasını bilirik. Yəni, ey Peyğəmbərim, müşriklərin, kafirlərin sənə söylədiklərindən sənin qəlbinin necə sıxılması bizə agahdır, aydındır və biz bunu bilirik. Məlum məsələdir ki, elə bir rəhbər, elə bir şəxs olması ki, bu əzəmətli risalət yükünü, risalət məsuliyyətini üzərinə götürsün və qəlbi genişlənmiş olmasın. Əgər belə bir məsələ baş verməsə, o çətinliklərin öhdəsindən gələ bilməz. Cəmiyyətdəki tufanlar və qarşısındakı düşmənlər qarşısında müqavimət göstərə bilməz. Bu xüsusiyyət bütün peyğəmbərlərdə, bütün ilahi peyğəmbərlərdə var. Yalnız bizim peyğəmbərimizdə
daha artıq idi, daha çox idi. Daha sonra Allah Taala özünün digər bir nemətinə toxunur. Həzrət Rəsula verdiyi mənəvi nemətinə toxunaraq belə buyurur. وَوَزَعْنَ عَنْكَ وِزْرَكَ Nübüvvət yükünün ağırlığını səndən götürmədikmi? Yəni, onu sənin üçün yüngül etmədiyimi? Bu ayə haqqında biraz sonra geniş açıqlama verəcəyik. Ondan öncə ayədə işlənmiş bir ifadə haqqında qısaca olaraq söhbət edim. Kəlmədə vizir sözü işlənmişdir. Vizir kəlməsi işlənmişdir ayədə. وَوَزَعْنَ عَنْكَ وِزْرَكَ Vizir sözü lüğətdə ağırlıq mənasını daşıyır. Vəzir sözü də bu kəlmədən götürülmüşdür. Niyə görə? Bildiyimiz kimi ölkənin, məmləkətin bütün ağır işləri o şəxsin üstündə olur. Ona görə də həmin şəxsə vəzir deyilir. Bu kəlmənin lüğəvi baxımındandır. 3-cü ayədə belə buyurur. 2-ci ayənin davamı olaraq Əl-ləzi ənqəzə zəhrak Elə bir yük ki, onun ağırlığı sənin belini bükmüşdü. Çünki buyurdu, biz o yükün ağırlığını sənin üzərindən götürdük. Hansı yük idi? Necə yük idi? Elə bir yük ki, onun ağırlığı sənin belini bükmüşdür. Və bu iki ayənin birlikdə həmin ağır yükünün olması barəsində lüğətimizin izahını verdikdən sonra söhbət edəcəm. Bu ayəmizdə də bir xüsusi termin, bir xüsusi ifadə işlənmişdir. Ənqəzə. Ənqəzə kəlməsi nəqəzə kökündəndir. Kəndirin, ipin düyünün açılması ya bir evin bir-birinə birləşmiş hissələrin ayrılması mənasına verir. Nəqəzə sözü əhd-peymanı pozmaq mənasında da işlədilmişdir. Burada da başqa bir mənada istifadə olunmuşdur. Görəsən Allah Taala peyğəmbərin çiyinlərindən hansı yükü götürdü? Ayədə buna işarə elədi ki, mən o yükün ağırlığını sənin üzərindən, sənin çiynindən götürdüm. O nə yüküdür? Bu barədə də müxtəlif fikirlərimiz var. Əlbəttə alimlərimizin, böyük təfsirçilərimizin müxtəlif fikirləri var. Onlarla bir-bir tanış olaq. Ayənin şahidliyinə biz belə başa düşürük ki, həmin yük nübüvvət və risalət yükü idi. Həmin peyğəmbərlik yükü. Bildiyimiz kimi peyğəmbər xalqı, cahil ərəbləri, kafirləri, müşrikləri İslam'a dəvət etdikdə, həmin peyğəmbərliyinə dəvət etdikdə bir sıra çətinliklər və ağırlıqlar var idi. Burada ayə ona işarə edir. Əlbəttə, bu çətinliklər, bu ağırlıqların olması yalnız Həzrət Rəsula aid deyil. Digər peyğəmbərlərdə çətinliklərlə, ağırlıqlarla qarşılaşmışdır. Lakin Həzrət Rəsulun yaşadığı mühit, o dövrən çox fərqli idi. Orada məsələ digər peyğəmbərlərdən fərqlənirdi. Onların mühiti ümumiyyətlə acınacaqlı idi. Burada ərəblərin İslamdan öncəki tarixinə toxunmaq istəmirəm. Tarixi kitablara müraciət etsəniz, görərsiniz ki, Peyğəmbərimiz elə bir şəraitdə orada Peyğəmbərliyə seçilib, elə bir şəraitdə ona Quran nazil olub ki, heç bir Peyğəmbərdə belə bir çətinlik, belə bir acınacaqlı günlər olmamışdır. Bəzi təfsirçilər vəhyin ağırlığına işarə etmişlər. Burada deyirlər ki, həmin ağırlıqdan məqsəd vəhyin ağırlığıdır. Bu bir təfsirdir. Digər bir təfsirdə isə ağırlığı bu mənaya təfsir etmişlər ki, burada müşriklərin inad və tərsliyi, bunun özü bir ağırlıq idi. Başqa təfsirə əsasən Həzrət Xədicənin vəfatı, əmisi Əbu Talibin vəfatı, bunların özü bir çətinlik idi. Və eyni zamanda onlardan sonra Peyğəmbərin üzərinə düşən məsuliyyətlər, o həmin ağır yüklər, bunlar işarə idi. Bunlara işarə olunur. Eyni zamanda bəzi təfsirçilərdə belə söyləmiş ki, günahdan paçlıq və məsumluğun özünün böyük bir ağırlığı var idi. Belə bir məqama çatmaq. Allah Teala bu ağırlıqları hər hansı biri olsa,
bu ağırlıqları Həzrəti Rəsulun çiynindən, üzərindən götürdü. Yalnız bu bir neçə təfsir içərisində məqsədə uyğun ən münasib təfsir birinci təfsirdir. Risalət və Peyğəmbərlik yükünün ağırlığı. Allah Taala müxtəlif vasitələrlə bu ağırlığın Peyğəmbərin üzərinə götürülməsinə kömək etdi. Bəzi söylədiyimiz dəlillər yük, ağırlıq yox və bu yolda Həzrəti Rəsula bir kömək, arxa olaraq söyləmək olar. Ona Əli əleyhissalam kimi bir səhabə, Xədicə kimi bir həyat yoldaşı və Mədinəlilərin ona arxa çıxması, Allahın xüsusi mələklərlə onun qəlbinə səkinə, aramlıq nazil etməsi və özünü körpəlikdən öz nəzarəti altında qoruması, bunlar hamısı ilahi rəhmət idi və bu ağırlıq, bu çətinlik yolunda onun köməyi oldu. Və bunlar hamısı Allah Teala tərəfindən bir mənəvi nemət idi. Sözümü burada sona yetirirəm. Gələn söhbətlərimizdə, gələn dərsdə digər nemətlərə işarə